Hər kəsin sabahı xeyir olsun, günü də uğurlu olsun. Bilirsiniz ki, ayın 15-dən, mayın 15-dən artıq ekoloji təmiz aylığı keçiriləcək. Onun üçün də avtomobillərdə dəm qazları yoxlanılacaq. Onun üçün də nə etmək lazımdır? Heç bir çətinlik zad yoxdur. Hər kəs aparsın avtomobilinin dəm qazlarını qaydaya qoysun ki, bu yoxlamalar sizdən uzaq olsun. Çünki burada katalizator söhbəti getmir. Bilirsiniz ki, katalizator əsas deyil, yerində oldu, olmadı. Əsas odur ki, dəm qazı çıxan qazlar avtomobildən qaydasında çıxdı. O da bilirsiniz ki, 1986-cı ildə qədər olan avtomobildə dəm qazının səviyyəsi 4.5 dərəcə olmalıdır. O qazın tərkibi, havaya atan çirkliliyin səviyyəsi 4.5 olmalıdır. 86-cı ildən 90-cı illərə qədər də 3.5 olmalıdır ki, bu keçərli olsun, ondan aşağı olmalıdır. Yəni, bu dərəcə olsa 50 manat cərimələr olunacaq. Orada yuxarı qalxdısa, Avro 2 standartlarına gəldikdə, artıq Avro standartlara cavab verən avtomobillər, 90-cı illərdən bu yana olan hər hansı bir avtomobillər, onların səviyyəsi 86-cı illərdə əgər 4-3-5 var idisə, Avro standartlarda artıq bu enir 0.5-0.3-ə. Avro 2 standart, Avro 1, Avro 2 standartları artıq 0.5-0.3-ə cavab verməlidir ki, cərimələr yazılmasın. Və Avro 3-dən yuxarı olanlar 0.3 və 0.2-dən aşağı olmalıdır ki, dəm qazının səviyyəsi bu avtomobillərə cərimələr yazılmasın. Desə ki, bu avtomobilin əgər dəm qazını yoxlayırlarsa, 2 dənə quluş deli var. Bax, 1 dənə, 2 dənə quluş deli var. Bunun hansından götürməlidirlər qanundan? Hansından götürməlidirlər ki, dəm qazının səviyyəsini yoxlayalar. Onda ikisindən bir ikisini də yoxlamalıdırlar qanundan, ikisini də yoxlamalıdırlar. Əgər hansında daha çox dəm qazı çoxdursa, məhz o qanundan yazılacaq və əgər normadan, normativdən artıqdırsa, cərimədə yazılacaq. Bundan, bu da hansı avtomobillərə şamildir? 3.5 tona qədər olan 8 yerli avtomobillərə şamildir. Bu Avro standartlarda quluş dellərdən çıxan dəm qazının yoxlanması. Desəniz ki, hansı avtomobillərə şamil deyil bunu yoxlamaq? Hansı yol dövlət yol polisi hansı avtomobilləri yoxlamamalıdır? Əgər red zamanı. O da hansı avtomobillərə şamildir? 3000-ədək 70 avtomobillərə bu yoxlamalar şamil deyil. Hətta dövlət yol polisi sizi saxlayarsa, avtomobilin yeni olmağını və cihazlar lövhəsindən 3000 kilometrdən az gedibsə, bunun artıq dəm qazını yoxlaya bilməz. Bu bir qanundur. Havaya atılan karbon monoksid qazlarının bilirsiniz ki, insana ən zərərli məhz karbon monoksid qazlarıdır ki, bunların da qarşısını almaq üçün bu ildə bir dəfə bilirsiniz ki, təmiz hava aylığı keçir. Dövlət yol polisi də bunu inşallah ki, elə bir güzəşlərlə eləyəcək ki, bu xalqımıza, millətimizə ki, bilirsiniz ki, əksər avtomobillər Azərbaycanda köhnə avtomobillərdir, çoxluq təşkil edirlər. Yəni ki, bir balacana da güzəşlər olar. Diqqətinizə görə çox sağ olun. Bazarın avtomobillərdə dəm qazını hər kəs çıxışını yoxlatdırsın, qaydasına qoysun ki, dövlət yol polisi tərəfindən 50 manat cərimə nəzərinizə çatdırım ki, dövlət yol polisi inspektoru tərəfindən avtomobildə dəm qazlarının yoxlanması necə olacaq? Hər bir sürücü də bunu bilməlidir ki, asta-asta qaza basırsınız, mühərin 2500-3000 dövrlər sayına çatanda orada saxlayırsınız. Artıq desə də ki, artıq qaz verin, heç bir halda da qaz verməyin ki, artıq 3000 dövrlər sayından sonra mühərikdə olan qarışım, yəni smez, artıq zəngin yanacaq qarışımına keçdiyinə görə 3000 dövrlər sayından yuxarıya da heç bir halda qaldırmayın. Yol polisi tərəfindən deyilsə belə siz qaldırmayın ki, bu bir təlimatdır, bu bir qanundur ki, 2500-3000 dövrlər sayından yuxarıya qaldırmaq olmaz. 30 saniyə 3000 dövrlər sayında saxlayırsınız, ondan sonra ayağınızı qazdan çəkirsiniz, mühərik kiçik dövrlər sayına düşür, 1000 dövrlər sayının üzərinə düşdükdən sonra 30 saniyədə orada işlədikdən sonra dövlət yol polisinin yoxlaması artıq başa çatır. Bir şey də nəzərinizə çatdırın ki, dövlət yol polisi tərəfindən sizə desələr ki, möhkəm qaz ver, heç bir halda da verməyin. Çünki bu müddətdir ki, həmin vaxtı dəm qazı yüksək olacaq, cəriməniz də yazılacaq. Bir şey də vurgulamaq istəyirəm ki, burada cek enginin ışığının yanması da böyük ehtimal rol oynayır. Əgər cek enginin ışığı yanarsa, bu təlimatda var ki, birbaşa dövlət yol polisi tərəfindən yoxlama zamanı birbaşa cəriməniz, hətta yoxlanmadan, avtomobil yoxlanmadan cəriməniz də yazıla bilər.
Diqqət sizə görə. Çox sağ olun bu dediklərimi, sadaladıqlarıma diqqət eləyin ki, sizə də bu cərmələr inşallah ki, yazılmaz. Bax, bunu da göstərim ki, bax, mühərrik dövrlər sayını göstərən budur. Bax, işə saldınız mühərriyi. Bu hal-hazırda dizel avtomobildir. Mühərriyin dövrlər sayını qaldırırıq 3000-ə. Bax, yavaş-yavaş, özdə birdən-birə yox ha. Və yavaş-yavaş basırsınız, bax, 3000 dövrlər sayında saxlayırsınız. Bax, burdan o yönə keçməmə şərti ilə 3000 dövrlər sayında saxlayırsınız. 30 saniyə. Bax, beləncinə bu vəziyyətdə 3000 dövrlər sayında, hətta 2500-3000 dövrlər sayında saxlayacaqsınız 30 saniyə. Ondan sonra ayağınızı qazdan çəkəcəksiniz. 30 saniyədə mühərrik məhz beləncinə asta dövrlər sayında işləyəcək. Ondan sonra inspektor tərəfindən dəm qazı yoxlaması başa çatacaq ki, nə qədərdir. Bir şey də nəzərinizə çatdırım ki, bu təxminən 13-14 günü qalıbdır bu yoxlamalara. Bax, bu manolumuzun bir dənə qatqısı var ki, bax, bunu da sizə göstərim. Bax, manolun injektor cleaner var ki, benzin mühərriklər üçün farsinkaları yuyur və bir də yanmanı səlisləşdirir. Bax, kodlaşmış nömrəsi də 9957-dir. Benzin mühərriklər ən azından bundan istifadə edin ki, dəm qazının səviyyəsi də aşağı olsun ki, sizə də cərimə yazılmasın. Və bir də bu manolumuzun belə bir dənə 9956 jet cleaner adlanan bu da farsunkaların və yanma kamerasında odlamanın səviyyəsini nizamlayır ki, bu aralar bundan müddət ki istifadə edin, bu cərimələrdə yazılmasın. Dizellərində, DPF-lərində, əgər qurum süzgəclərində, katalizatorlarında tutulmalar olarsa, manolun da 9958 qatqısı var ki, bu da yanacağın yanmasını tam səlisləşdirir ki, ondan da sizə inşallah ki, cərimə də yazıla bilməz. Dəm qazı qaydasında oldusa, heç bir halda cərimə yazıla bilməz. Və bir də Aqdam plusu var, manolumuzun belə Aqdam plusu var. 92-ni, 95, hətta yüksək Aqdam qaldırır. Bax, 9954 kodludur. Bax, bunu da töhmə ilə həmin dəm qazının səviyyəsini çox aşağı salınacaq. İnşallah ki, heç kəsə cərimə yazılmaz. Avtomobillərə diqqət edən ki, bu ekoloji baxımından yana yaradılıbdır. Ekologiyadakı hər kəsindir. Heç kimindir. Nə dövlət yol polisindir, nə digər qurumlarındır. Bu hər kəsindir. Bizim övladlarımızındır, bizim gələcəyimizindir. Bu təbiəti qoruyub saxlamaq hər birimizin borcudur.